siz Azərbaycanda dəfələrlə olmuşsunuz. Amma bu səfərin xüsusi önəmi var. Azərbaycan üçün o qədər də kolay olmayan bir dönəmdə sizin gəlməyiniz əlbəttə ki, xüsusi önəm daşıyır. Bu qardaş ölkənin açıq dəstəyinin təzahürüdür. Bu dəstəyə görə Azərbaycan xalqı qardaş Türk xalqına və onun Cumhurbaşqanına dərin minnətdarlıq hissi ilə yaşayır. Mənim əziz qardaşım Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanla bu günlərdə təmaslarım, onun çox açıq, net bəyanatları bütün dünyaya göstərdi ki, Azərbaycan tək deyil. Azərbaycanın yanında Türkiyə kimi dünya çapında böyük bir güc olan dövlət var, qardaş ölkə var və bu dəstək bizi ruhlandırır, bizə əlavə güc verir və eyni zamanda bölgədə sabitliyin, istiqrarın təmin edilməsi üçün önəmli rol oynayır.